ARB TV'nin Show News verilişinin növbəti müsahibi xalq artisti Məlikə Əsədova olub. Xalq artisti ailə həyatı qurmaq istəmədiyini deyib. Bu illər ərzində məni nə pul, nə şöhrət dəyişmədi. Məni Məlikə Əsədova edən tamaşaçı alqışıdır. 30 il eyni şöhrəti saxlamaq hər adama qismət olmur. Dedi, qodu, qalmaqalla gündəmdə qalmamışam. Böyük sevgim var. O da qızımadır. Ailə həyatım alınmadı, olmadı. Bir qızım var. İstəmirəm evimə yad kişi gəlsin. Ailə qurmayacağam.